gördük, əziz tamaşaçılar. Bugün həftənin 5-ci günüdür, son iş günümüzdür və canlı olaraq sizlərin görüşünə gəlmişik. Hər gün olduğu kimi 13-15-də sizlərin qarşısında həkimlərimizlə, mütəxəssislərimizlə sizləri məlumatlandırmağa çalışırıq, yararlı olmağa çalışırıq. Əlbəttə, bu günlər bizim üçün daha ağır günlərdir, çünki cəbhədə vəziyyət gərgin olaraq qalır. Yenidən şəhidlərimizə Allahdan rəhmət dilirik, valideynlərinə səbir dilirik, vətən sağ olsun deyirik və demək istərdim ki, biz bu günləri daha birlikdə, əvvəlkindən daha həmrəy və birlikdə keçirməliyik, daha bir olmalıyıq. Çünki bizim iki düşmənimiz var hazırda, erməni düşmənləri və COVID-19 düşmənimizdir və bununla biz birlikdə mübarizə etməliyik. Mütəxəssislərin dediklərinə qulaq asmalıyıq ki, yoluxma azalsın, yaxınlarımızı ətrafımızda olsun, onların canları sağ olsun. Bunun üçün mütləq olaraq bizim verilişi izləyin. Bugün çox maraqlı mövzumuz olacaq. Bundan əlavə mən Türkiyə, qardaş Türkiyədə də şəhidlər var. Buna görə də mən onlara başsağlığı veririk və ailələrinə səbir diləyirik. Dünənə olan COVID-19 statistikanı sizin nəzərinizə çatdırmaq istərdim. Azərbaycan Respublikasının ərazisində COVID-19 ilə bağlı dünən 16 iyul 2020-ci il tarixində olan vəziyyət, yoluxanların sayı 493, sağlanların sayı 561, ölüm sayı 8, ümumi yoluxanların sayı 26.165, ümumi sağlanların sayı 17.256, ümumi ölüm sayı 334 olmuşdu. Həkim işinə Brizel Göz Klinikasının baş sponsorluğu ilə baxırsınız. Brizel Göz Klinikası 2007-ci ildən fəaliyyət göstərir. Klinikamız müasir texniki avadanlıqlarla təchiz olunub və göz ilə bağlı bütün istiqamətlərdə lazımi müalicə və cərrahi əməliyyatları həyata keçirir. Kataraktan istənilən növü iğnəsiz, ağrısız, ultrasəs metodu ilə icra olunur. Əməliyyat zamanı Amerika istehsalı olan monofokal və trifokal linzalar implantasiya olunur. Eksimer lazerin PRK və LASIK üsulları ilə cəmi 7 saniyəyə eynəkdən ömürlük qurtula bilərsiz. Glaukoma, çəp gözlük, keratokonoz, blefaroplastikaptoz əməliyyatları həyata keçirilir. Diabetik retinopatiya və digər göz dibi xəstəliklərinin diagnostika və müalicəsi uğurla həyata keçirilir. Ünvan Bakı şəhəri Maqsud Əlizadə 46, telefonlar 012-541-1900, 055-551-2400, İnstagramda Brizel Alt Xət Klinik. Digər sponsorumuz Deva 3 vitamini haqqında məlumat vermək istərdim. Adətən D vitaminini günəş vitamini adlandırırlar. Çünki D vitamini günəş şüalarının təsirindən orqanizmdə yaranır. Lakin hal-hazırda koronavirus pandemiyası ilə əlaqədar gəzintiyə daha az çıxa bilən insanlarda D vitamini çatışmazlığı yarana bilər. Nəticədə sümüklər kövrəlir, immun sistemi zəifləyir, osteoporoz riski artır. Deva 3 qida əlavəsi bu çatışmazlıqların aradan qaldırılmasında sizə köməkçi ola bilər. Qeyd etmək istərdik ki, COVID-19 virusunun profilaktikasında da D vitamininin qəbulu immun sistemini gücləndirmək məqsədi ilə istifadəsində qeyd olunub. Deva 3 qida əlavəsi D vitamininin fizioloji qatqısız təbii formasıdır. İstifadəsi rahatdır. Tövsiyə olunan dozası içlik vərəqəsində qeyd olunub. Deva 3 hər yaşın müdafiəçisi. Bugün biz COVID-19-la bağlı, COVID-19-un mübarizəsi ilə bağlı danışacağıq. Çox maraqlı mövzuları, məqamlara toxunacağıq. Bilirəm, hər kəs evdə oturmaq istəmir, artıq beziblər, istidir, dincəlmək istəyirsiniz. Amma hər gün dediyimiz kimi, bu icazə qısa bir icazələrdən də istifadə edə bilərsiniz. Bir saat da olsa, çıxıb təmiz havada səhərlər, parkda gəzinti edə bilərsiniz. Günlük normanız olmasa da, amma təmiz hava ilə yenə də həm pozitiv, Aktiv olarsınız, həm keyfiniz, əhval ruhiyyəniz də qalxar. Buna görə bu haqda biz danışacağıq. COVID-19-la mübarizə üsulları qonaqlarımız Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdiri Nabil Seyidov. Xoş gəlmişsiniz, doktor. Və Səhiyyə Nazirliyinin işçi qrupunun üzvü Nailə xanım Daşdəmirovadır. Xoş gəlmişsiniz. Mən istərdim ki, bizim tamaşaçıların sualları var və suallarına görə aktiv olsunlar. 012-404-3110 bizim canlı bağlantı nömrəmizdir və İnstagramda həkim alt xət işi səhifəsində də öz suallarınızı verə bilərsiniz, cavablandıracaq. Necəsiz? Xoş gəlmişsiniz. Əslində çox
ağır bir dönəmdə sizlərlə görüşürük. İnşallah daha yaxşı qələbələrlə görüşmək ümidi ilə. Nabil doktor, Nabil mən istəyirəm ki, bax, bizim hal-hazırdakı COVID-19 ilə olan ölkəmizdəki vəziyyətlə danışaq. Prinsipcə, bilirsiniz, bu son təxminən 4 həftədir ki, 4-cü həftənin sonuna yaxınlaşırıq ki, sərtləşdirilmiş karantin tədbirləri tətbiq olunubdur. 20-si iyundan başlandı, ilk 2 həftə, ondan sonra 2 həftə yenə də uzadıldı. Və bu dövrdə ilk 2 həftədə biz ciddi sabitləşməyə tam şəkildə nail ola bilmədik. Bəli, yoluxma halları 500-lərdə qaldı, lakin bu pik nöqtəsində kiçik əlavə zirvələr də var idi. Bəzən qalxırdı 580-lərə, bəzən düşürdü aşağı, yəni sabit deməli, üfüqi xətt ala bilmirdik. Və növbəti 2 həftə ərzində, yəni bu 20-si iyul bitəcək 2-ci həftənin sonu, bu zaman artıq biz sabit deməli, rəqəmlər almağa başladıq və nəinki üfüqi xətt, plato biz deyirik ona, yəni yoluxma sayının düz xətt üzrə deməli, stabilləşməsi. Hətta son deməli, günləri biz nəzər yetirsək, müəyyən dərəcədə azalmanı artıq müşahidə edirik. Və bu bir daha sübut edir ki, karantinin sərtləşdirilməsi ilk növbədə nəyə yönəlib? İnsanların bir aralarında təmasın qırılması. Yəni, təmasın da o mənadakı infeksiya insandan insana ötürülür və o zənciri, ötürülmə zəncirini qırmaq üçün əlbəttə ki, insanlar arasında təmas olmamalıdır. Və əlbəttə ki, stabilləşdikdən sonra infeksiya azalma təmin olunduqdan sonra insanlar bu zəncirin qırılması üçün mütləq şəkildə maskaya arxalanacaq hamımız. Çünki maska da o yoluxma zəncirini qırmış olur. Lakin təəssüflə getmək lazımdır ki, iyun ayının əvvəli ilə müqayisədə, may ilə müqayisədə daha çox insan indi maskadan istifadə edir, daha çox insan əmindir, artıq inanır ki, belə bir koronavirus infeksiyası var və insanlar doğrudan da ölür, təəssüflə getmək lazımdır bunu və daha çox insan maska taxır, amma yenə də 100%-lik maskadan istifadəyə və fiziki məsafənin təmin olunmasına nail ola bilməmişik və son günlərdə bu nümayişlərin şəhərlərdə Bakı, Qəbələ, Tovuz və digər şəhər Sumqayıtda keçirilməsi, toplantıların, eyni zamanda yas mərasimlərinin əlbəttə ki, tam başa düşüləndir. Mən şəxsən özüm də, digər kollegalarımız da, bütün Azərbaycan cəmiyyəti, millətimiz bütövlükdə tam ordumuzun arxasındayıq. Şəhidlərimizin, deməli, Allah onlara rəhmət eləsin, onların ailələrinə, onların yaxınlarına başsağlığı mən də diləmək istəyirəm. Və əlbəttə ki, onların qanları yerdə qalmayıbdır artıq və qalmayacaq da bundan sonra. Lakin siz çox gözəl dediniz, deməli, əvvəldən ki, biz hal-hazırda iki düşmənli mübarizə aparıq. Bizi biri gözə görünən, biri isə gözə görünməyən. Və bu pandemiya bütün dünyanı az qala diz üstə çöktürübdür. Və bütün dünya ölkələri bununla çox ciddi, ağır bir mücadilə aparır. Və Azərbaycan da həmin ölkələr sırasındadır ki, fevralın sonundan başlayaraq mübarizə gedir. Çox əzmkarlıqla həm cəmiyyətimiz bütövlükdə, dövlətimiz, hökumətimiz, tibb işçilərimiz, qeyri-tibb işçiləri, hüquq mühafizə orqanları, gömrük orqanları, qida təhlükəsizliyi mütəxəssisləri, yəni bütün hamı nəqliyyat deməli, nazirliyinin və nəqliyyat agentliyinin nümayəndələri, yəni hamı bu işdə deməli, birlik nümayiş etdirir və onun nəticəsidir ki, biz bu 4 həftədə yenə də ikinci dalğaya baxmayaraq, ikinci dalğanın pikinə baxmayaraq biz artıq stabilləşdirmişik. İnfeksiya artıq demək olar ki, nəzarətdədir. Amma qeyd etdiyim ki, həmin bu nümayişlər, minlərlə, yüzlərlə insanın bir yerə toplaşması və nəinki bir dəqiqəlik, 5 dəqiqəlik, artıq bir saatdan çox davam edən o yürüyüş, bir çox insanın maskasız olması, fiziki məsafənin saxlanmaması, mən çox açığı təəssüf hissi ilə qeyd etmək istəyirəm ki, əlbəttə ki, inşallah olmaz, amma buna ümid azdır, yenə də ümidimiz var ki, növbəti 5-6 gündə biz ciddi artım görməyəcəyik. Çünki məhz o minlərlə insanın həmin şəhərlərdə o yürüyüş etməsi, maskasız olması, fiziki məsafənin saxlamaması biz böyük ehtimalla, əlbəttə ki,
artımı gözləyirik, təəssüf ki, növbəti həftə ərzində. Bəli. Amma ümid edək ki, olmayacaq, ya olsa da çox ciddi artım olmayacaq. Amma artım olarsa, bu o deməkdir ki, biz təkrar epidemioloji nəzarəti ələ almaq üçün nəinki 2 həftə, ondan sonra da 2 həftə uzatmalı olacaq. Çünki burada insanların həyatı və sağlamlığı gedir. Və İctimai səhiyyə mütəxəssisləri tərəfindən aparılan təhlil onu göstərir ki, əvvəlki illərlə müqayisədə, bəli, fevral-martda ciddi ölüm sayında artım biz müşahidə eləmirdik və onu bəzi vətəndaşlarımız digər ölkələrdə olduğu kimi onu ona deməli, istinad edirdilər ki, elə çox ölüm deyil, bu koronavirus deyil, elə amma qripdən ölür, infarktdan ölür, adını koronavirus yazırız, amma təəssüflə qeyd etmək lazımdır ki, artıq aprel, may, iyun, iyul bizim təhlillərimiz göstərir ki, əvvəlki illərlə müqayisədə bu il aylar üzrə və bu ilin 6 ay üzrə baş vermiş ölüm sayı bizim artıq 300-dən çoxdur. Yəni, əvvəlki illərdə o qədər ölüm yox idi. Yəni, artıbdır. Eyni təhlillərdə Amerikada, İtaliyada, İspanyada aparılıbdır. Məsəl üçün, New Yorkda ona deyirlər excess death, yəni artıq ölümdür. Hə, bu artıq əvvəlki 2-3 illə müqayisədə New Yorkda ölüm 5000 çoxdur. 5000. Yəni, 100 olsaydı adam deyərdi ki, indi karantindir səbəb buna, insanlar evdə oturub, hərəkət eləmir, ona görə infarkt daha çox olur, insult çox olur. 5000 bu infeksiyanın qurbanı olub New Yorkda yalnız söhbət bu 2 aydan gedir hələ. 6 ay götürəndə ondan lap çoxdur. Ona görə çox ciddi bir prosesdir, mütləq şəkildə nəzarətdə olmalıdır bu infeksiya, əks təqdirdə daha çox zərər olacaqdır. Mən çox təşəkkür edirəm. Həqiqətən mən sizinlə çox razıyam. Qurumlar dövlət olaraq biz çox erkəndən başladıq. Mən özüm şəxsən çox fəxr edirdim ki, həqiqətən o qədər ciddi idi. Hər bir şey, polislərimiz, səhiyyə, bax sizin o digər agentliklə, amma öndə olan polis idi, səhiyyə və media. Həqiqətən dayanmadan işlədilər və təhlükənin önündə idilər onlar. Buradan onlara da təşəkkürümüzü bildiririk. Və bunlar olmasaydı, əgər bu tədbirlər olmasaydı, demək bizdə də ölüm sayı daha çox olacaqdı. Əlbəttə ki, baxın, bu yaxınlarda bir internet mediada bir məlumat getdi ki, deməli, İsveç alimi ya İsveçli alimi qeyd edib ki, koronavirus, yəni o da çox mənim üçün yenə təəccüblüdür. Yəni bunu fevralda kimsə desəydi, biz də biraz şübhəli olanıq. Amma iyul ayında bu cür ifadələrlə çıxış etmək özü çox məsuliyyətsizlikdir və qeyri-peşəkarlıqdır. Həmin mütəxəssis alimi istinad edib bizim internet mediamızda qeyd etmişdi ki, koronavirus infeksiyası elə bir ciddi infeksiya deyil, bu, ümumiyyətlə, maska lazım deyil, karantin lazım deyil. İndi baxın, İsveçi götürəyin. 75 mindən çox yoluxma halı var, 6 min ölüm. Bəli. Amma Danimarkanı götürün. Səhv etmirəmsə, indi ola bizim geri rəqəmləri çaşdıraram. Danimarkada cəmsi 30 minə yaxın infeksiya yoluxma halıdır, 300 ölüm. Yəni, Danimarka karantin tədbirlərini tətbiq etdi, İsveç yox. İndi görün fərqi. Yəni, bu mənada 6 min adamın ölümü bir dənə İsveçdə, əhalisi də bizim əhaliyə bərabərdir. Bəli. 20 min nə qədərsə bizdədir yoluxma sayı və cəmsi 300 neçəsə ölümdür. 76 mindən çox İsveçdir və 6 minə yaxın ölüm. Yəni, bu artıq rəqəmlər çox şeydir. İndi biz Azərbaycanın, ya Rusiya deyirik ki, bu Sovet statistikasıdır, Sovet ölkələri, ümumiyyətlə keçmiş Sovet ölkələri bir az statistikada həmişə çeyliyirlər, azaldırlar, artırırlar. Ola bilər, indi insanların bəzi fikirləri, İsveçə kim? İsveçə də inanmayaq, Norveçə inanmayaq, Danimarkaya inanmayaq, yaxşı Çinə inanmayaq, Amerikaya inanmayaq, onda hansı ölkələrə inanaq? Yəni, bu mənada vətəndaşlarımız, hamımız başa düşməliyik ki, burada bütün ölkələr aciz qalıbdır. O mənada ki, koronavirus infeksiyası çox ciddi infeksiyadır. Amma nə mənada ciddi? Mən qorxutmaq üçün bunu demirəm. Bəli. Yəni, insanların təxminən 20-30% ümumiyyətlə simptomsuz keçirir. Digər 30%-ı hətta 30-40% bəzi ölkələrdə çox yüngül keçirir xəstəliyi. Yəni, belə deyək, əhalimizin böyük bir hissəsi ki, üçün bu qorxulu deyil. Amma qorxulusu onun başqa tərəfidir ki, bizim hamımızın ahıllarımız var. Ağır xəstəliyi olanlar var, xroniki xəstəliyi olanlar var, onkoloji xəstələrimiz var, diabeti olanlarımız xeylidir. Ürək xəstəliyi hamımızın ailəsində, yaxın qohumunda
mütləq şəkildə ya onkolojik hasta Bəli. Var, ya şəkərli diabet olan, ya kroniki böyrək, kroniki qaraciyər və kroniki ürək çatışmazlığı və s. var. Yəni biz onları qorumalıyıq. Çünki bizim yoluxmamız, bəli, mən tutaq ki, yaşım azdır nisbətən və yaxud cavan bizim tələbələrimiz var, cavanlarımız var ki, bizə qorxulu deyil, orqanizmimiz möhkəmdir, immunitetimiz qüvvətlidir. Birincisi bu yanlışdır. Bəli, yanlış. Çünki koronavirus immunitetlə yanaşı digər bizim bilmədiyimiz məqamlar var ki, hətta cavanlar, hətta uşaqların arasında təəssüf ki, ölümlər var. Və Azərbaycanda mən bir şey qeyd edeyim ki, əgər mart-apreldə biz karantin çox ciddi tətbiq olunmuşdur, indikindən daha ciddidir. İndiki karantin nisbətən yumuşaqdır əslində. Və yaşı 65-dən yuxarı olan şəxslər ümumiyyətlə çölə bıraxılmırdı, bilirsiniz. Onların sağlamlığını qorumaq məqsədilə. İndi onlar da çölə çıxa bilir 2 saatlıq. Digər vətəndaşlar çıxsınlar ancaq, təmiz bəli, hava çıxsınlar. Alsınlar. Heç bir etirazımız yoxdur. Artıq hamı öyrəşib maskaya nisbətən. Xüsusilə yaşlı əhali daha nizam-intizama daha çox uyğunlaşır və riayət edir. Cavanlarımız biraz təəssüf ki, bu istiqamətdə deməli, biraz səhlənkarlıq nümayiş etdirirlər. Amma həmin dövrdə Azərbaycanda 65-dən yuxarı olan şəxslər arasında ölüm çox az idi. Həddindən artıq az idi. Və xəstəxanalarda da onların sayı çox az idi. Reanimasiyada sayı az idi. Amma təəssüflə qeyd etmək lazımdır ki, iyun-iyul aylarında artıq 30-55 yaş arası olan insanların sayı həm orta ağır, həm ağır keçirənlərin sayı çoxdur və ölənlər arasında da yaşı yuxarı olanların sayı artıq azalır. Çünki onlar daha çox riayət eləyir, qorxurlar, həm də ki, yaxın qohumları təkid edirlər ki, çölə çıxmasınlar, çünki bilirlər fəsadını. Ona görə 30-55 yaş arası ölümlər az deyil artıq. Yəni, heç kim güvənməsin ki, mənim yaşım azdır, Bəli. Mən qorxmuram. Bəli. Ehtimal onların xəstələnməsi və ölümü azdır, amma yenə də var. Ona görə biz hamımız digər bizim ailə üzvlərimizi, bizim yaşadığımız ərazidə olan insanlarımızı, ünsiyyətdə olan yaşı 65-dən yuxarı olanları, eyni zamanda yaşı az olan, amma xroniki xəstəlikləri olanlarımızı qorumalıyıq. Və bu birbaşa həmin o insanların hüquqlarının müdafiəsi deməkdir. O insanların sağlamlığa və həyata olan hüququnu biz pozmuş oluruq, əgər onları qorumasaq. Çünki burada, bilirsiniz, bu ictimai səhiyyə məsələsidir. Da. Burada hansısa mən xəstələndim, getdim xəstəxanada yardım aldım deməklə deyil. Burada infeksiya ictimai təhlükəli infeksiyadır. Bu bir adam əgər riayət eləmirsə ona, o digər 30-50 adamı yoluxdurur və o 30-50 adamın içində həmin bax o xroniki xəstəliyi, yaşı yuxarı olan insanlar olacaq, bu onların ölümünə səbəb olur. Bu da nə deməkdir? Yəni, həmin insan o birisi insanın həyatına olan hüququnu pozmuş olur. Və ona görə də bu cür infeksiyalar zamanı, bu cür epidemiyalar, pandemiyalar zamanı mütləq şəkildə hərəkət məhdudiyyəti tətbiq olunur. Yəni, tam insan hüquqları çərçivəsindədir. Hərəkət məhdudiyyəti tətbiq olunur, karantin tətbiq olunur. Hamı mütləq maska və fiziki məsafə saxlamalıdır mütləq şəkildə. Instagram səhifəmizdə belə bir sual var. Tamaşaçı sual verir ki, ayın 14-də xəstələnib və ondan yaxma götürülüb, amma yaxmanın cavabı hələ gəlməyib. Neçə günə normalda gəlməlidir yaxmanın cavabı və hardan özü öyrənə bilər? Bu haqda bir, yəni burada protokol necədir əslində, əgər evə gəlirlərsə? Əslində çox sadədir. Bilirsiniz ki, Bakı şəhərində digər bizim regionlardan fərqli olur. Çünki yoluxma sayı məhz ən çox Bakıdadır. 50%-dən çox yoluxanların Bakıdadır. Və Bakıda poliklinika sistemi fəaliyyətə başladığı üçün COVID xəstələri ilə artıq poliklinika tərəfindən evlərdə testlər götürülür və o testlərin nəticəsi e-təbib əlavəsi vasitəsilə, mobil tətbiqi vasitəsilə artıq vətəndaşlara göndərilir. Əgər kiminsə mobil tətbiqi yoxdursa, yükləməyibsə, mobil telefonu yoxdursa və yaxud mobil telefonu var, amma tətbiqi yükləməyibsə, onu yükləsin, şəxsiyyət vəsiqəsini daxil etdikdə ona cavab gələcəkdir. Çünki mərkəzləşdirilib cavab sistemi. Amma kimsə indi mobil tətbiqi istifadə etmirsə və yaxud telefonu
adi köhne telefonlardansa, smartphone değilse, bu zaman 1542 ve 103 nömrələrinə zəng etməklə əlbəttə ki öz testinin cavabını əldə etmək mümkündür. Amma ən ideal variant e-təbib əlavəsindən istifadə edir əlbəttə. Ən yaxşısı e-təbib əlavəsini yükləyirlər və ya 1542 və ya 103 nömrəsinə zəng etməklə. Bəli, yəni, amma normalda neçə günə gəlir? Deməli, baxın, testin cavabı normal olaraq bütün ölkələrdə PCR test, ən yəni dəqiq belə deyək, test təxminən 6-8 saata yalnız cavab çıxır. Çıxır. Yəni, bunun üçün də əlbəttə ki, tək bir adamın cavabı deyil. Orada bəzən 100, 200, 300 adam birdən test aparılır. Yəni, amma 300-dən çox aparatlar nadirdir. Adətən 300 nəfərin testi birdən aparıla bilir. Ən azı da 95 nəfər. Amma elə olur ki, misal üçün, poliklinikalar fəaliyyətə başlayandan sonra, bu da çox müsbət paradoksdur, amma paradoksdur. Çünki fevral, mart, aprel aylarında kim qızdırması var idisə qorxurdu kiməsə deməyi. Bəli. Heç xəbər də eləmirdi, gizlin keçirirdi və fəsadı iki cür idi. Birincisi, digərlərini yoluxdururdu, çünki bilmirdi koronavirusu, dedi ki, temperaturdur. İkincisi də ki, ağırlaşmış formada artıq 103-dən xəstəxanaya gətirilirdi, gecikmiş. İndi tərsinə paradoksdur, amma müsbət paradoksdur. İndi kimin qızdırması bir balaca qalxdı, hamı poliklinikaya 103-ə zəng eləyirdi. İndi 103-ə yox, Bakıda poliklinika ilə əlaqə saxlamaq lazım, çünki 103-imiz çox yüklənmiş oldu və 103 daha ağır xəstələrlə məşğul olmalıdır və tək COVID xəstələri ilə yox. 103-ə infarkt, insult, ürək ağrısı, böyrək daşı, nə bilim, travma və s. hamı ora zəng eləməlidir. Yəni, 103 tək COVID-dən məşğul ola bilməz. Ona görə indi hamı poliklinikaya zəng eləyir. Poliklinika tərəfindən əlbəttə ki, həmin testlər artıq daha çox götürülür və laboratoriyalarda yüklənir. Çünki qabaq laboratoriyalar həmin saya uyğun idi. İndi amma daha çox adam, bilirsiniz ki, qabaqlar 4.000, 5.000, 6.000, indi hətta günə 10.000-ə qədər testlər aparılır və say hər gün artır. Nəyə görə? Çünki infeksiyanın yoluxma halları artır. Və bizim bu karantini tədbirlərinin sərtləşdirilməsi də məhz laboratoriyalında yüklənməsinin qarşısını ala bilər. Əgər sabit yoluxma əldə etsək, azalma əldə etsək, o deməkdir ki, laboratoriyada güclənməyəcək. Amma yoluxma sayı artdığı üçün, testlər, aparılan testlərin sayı da artdığı üçün insanlar daha çox müraciət etdi, çünki narahatdır artıq insanlar. Martda, aprelə heç kim inanmırdı. İndi hamı daha çox inanır, daha çox ehtiyat edir və bu normaldır, tam gözəl bir şeydir əslində. Çünki tibdə, bilirsiniz, hiperdiagnostika daha yaxşıdır. Nəinki, diagnozdan aşağı bir şey düşünmək. Anda diagnoz, bəli. Hiperdiagnostika, eyb yox, qoy daha çox narahat olsun, tək ki mənfi çıxsın, amma müsbət olanı itirməyək, gözdən qalmasın. Ona görə laboratoriyalar bəzən çox yüklənir, hətta 2 növbə, 3 növbə işləyən laboratoriyalar da var. Ona görə cavab bir günə də çıxa bilir, 2 günə də çıxa bilər. Amma burada əsas vacib məqam odur ki, poliklinikalar simptomsuz və yüngül simptomlu xəstələrdən götürür və onlar dərhal zəng edən kimi artıq sosial təcriddə olmalıdırlar. Maskada olmalıdırlar evdə ki, digərlərini yoluxdurmasınlar və testin nəticəsini göndəsinlər. E-təbib vasitəsilə cavab test çıxır 24 saatdə əsasən cavab mobil telefona göndərilir. Amma belə deməli olduqda indi əgər 24 saatin içində gəlməyibsə zəng eləyib dəqiqləşdirməyirlər. Çünki olur internetdən asılı olur həmin şəxsin. Smartfonunda bir problem ola bilər, mesaj gəlməyə bilər tətbiqə. Yəni bu cür hallar ola bilər. Amma nabi mən bu halları başa düşmək lazımdır. Gecikdi, ay bir saatə gəlmədi, bir günə gəlmədi. Bir zəng olunmalıdır. Çünki bizim o səhiyyənin qabağında nə qədər böyük yük var. Yəni bunu anlayışla qarşılamaq lazımdır. Gözdüm. Nailə xan, belə bir sual verim. Ümumiyyətlə, COVID-19-la bağlı olaraq bu Səhiyyə Nazirliyində işçi qrupu yaradıldı. Və siz bu işçi qrupunun üzvüsünüz. Sizin işçi qrupu olaraq vəzifəniz, yəni həyata keçirdiyiniz işlər nədir və neçə müddətdir yaranıb bu işçi qrupu? Əvvəla mən də bütün tamaşaçıları salamlayıram. Allahdan bütün şəhidlərimizə rəhmət diləyirəm. COVID-19 infeksiyasından mübarizə məqsədindən dövlətimiz bütün zəruri tədbirləri görür. Bununla bağlı Səhiyyə Nazirliyi tərəfindən də bir sıra tədbirlər həyata keçirilir. Belə ki, 29 iyun tarixində hörmətli Səhiyyə Nazirimiz Cənab Oqtay Şirəliyevin birbaşa tapşırığı ilə Səhiyyə Nazirliyində COVID-19 infeksiyası ilə mübarizə məqsədi ilə işçi qrup yaradılmışdır. Bəli.
Bu işçi qrupunun soruşa bilərsiniz ki, yaranmasında zərurət səbəb nə idi? Nabil müəllim də bayaq qeyd etdi ki, bu xəstələri sayının birdən-birə sürətlə artması bizim təcili yardım xidmətinin və xəstəxanaların yükünün birdən-birə artmasına, çox yüklənməsinə səbəb oldu. Və bu yükü biraz azaltmaq məqsədi ilə Səhiyyə Nazirliyinin işçi qrupu ilkin səhiyyə xidmətinin təşkilini məqsədə uyğun saydı. Belə ki, işçi qrup tərəfindən 39, Bakı Baş Səhiyyə İdarəsinin nəzdində 87 tibb müəssisəsi var. Bu tibb müəssisələrinə əsasən 39 COVID məntəqəsi yaradıldı işçi qrup tərəfindən. Buna səbəb, zərurət, yenə deyirəm, nədən başladı? Əsas, belə deyim də, səhiyyə xidmətinin təşkilində ilkin bilavasitə başlanğıc mərhələ ilkin səhiyyənin təşkilidir. Bəli. İlkin səhiyyə xidmətinə də aiddir ambulator poliklinik xidmətin təşkili. Əgər ambulator poliklinik xidmətin gücləndirilməsi bizim işçi qrupun bilavasitə vəzifəsidir. Əgər bu belə deyim, bu xidmət vaxtında lazımi göstərilərsə, xəstələr ilkin mərhələdə aşkar olunacaq. Bu xəstələrin ilkin mərhələdə aşkar olunması da bilavasitə xəstələrin sayının azalmasına gətirib çıxarır. Çünki bunlar hamısı bir-birindən bağlıdır, əlaqəlidir. Xəstəlik nə qədər erkən mərhələdə aşkarlanırsa, bu kontaktların sayının azalmasına gətirib çıxarır. Beləliklə, xəstələrin də sayı azalır. Digər tərəfdən, xəstələr nə qədər erkən dövrdə, erkən mərhələdə aşkarlanırsa, onlar müşahidəyə alınır və müalicəyə cəlb olunurlar. Beləliklə, xəstələrin ağırlaşmalarının da qarşısı alınır. Yəni, xəstəliyin ağır formalarının qarşısı alınır. Bu da gətirib yenə üçüncü bir şey, belə deyim, letallığı azaldır, ölüm sayının azalmasına səbəb olur. Nə qədər xəstələr ilkin mərhələdə aşkarlanarsa, müşahidəyə alınarsa və müalicəyə cəlb olunarsa, bir o qədər ağır xəstələrin sayı azalacaq, ümumiyyətlə xəstələnənlərin sayı azalacaq kontaktlar olmadığına görə və ağır xəstələr olmadığına görə də ölüm faizinin də sayı azalacaq. Beləliklə, belə deyim də, Səhiyyə Nazirliyinin işçi qrupunun vəzifəsi həmin COVID-19 infeksiyasından mübarizədə xəstələrin sayını azaltmaqdır. Buna da mən belə hesab edirəm ki, az da olsa biz nail olmuşuq. Bu son statistika onu göstərir ki, biz məlumatları alırıq xəstəxanalardan da, təcili yardımdan da. Əvvəl çox ağır və ağır xəstələrin sayı həddindən artıq çox idi. İndi bu ilkin səhiyyə xidmətinin gücləndirilməsindən... Nəzarətin daha gücləndirilməsindən. Bəli, nəzarətin gücləndirilməsindən sonra ağır və çox ağır xəstələrin sayında azalma qeyd olunur. Bu da mən belə hesab edirəm ki, bizim işçi qrupun bir nailiyyətidir. Yəni, bunu siz poliklinikalara nəzarətlə əldə edə bilirsiniz? İndi biz 39 COVID məntəqəsi yaradılıb. Həmin 39 COVID məntəqəsinə təhkim olunmuş ərazi üzrə poliklinikalar var. Hər bir vətəndaş özündə hər hansı bir simptomu əgər hiss edirsə, o fərq etmir. Temperaturdur, qızdırmadır, ya halsızlıqdır, baş ağrısıdır, quru öskürəkdir, ya boğazda qıcıqlanmadır. Bu əlamətlərdən hər hansı birini hiss edirsə, özünün sahə həkimi ilə əlaqə saxlayır. Sahə həkimi o məlumatı dərhal COVID məntəqəsinə yönəldir. Bəli. Və həmin məntəqədən tibb işçisi gəlib evindəcə həmin xəstədən yaxma götürür. Həmin o yaxmanın cavabı çıxan kimi həmin xəstələr yenə Səhiyyə Nazirliyi tərəfindən dərmanla, pulsuz dərmanla təmin olunur. Amma ev şəraitində bu işçi qrupun, yenə deyirəm, bu ilkin səhiyyə xidməti olduğuna görə biz asimptomatik, yəni simptomsuz və yüngül simptomlu xəstələrin müalicəsini cəlb eləyə bilirik ambulator poliklinik xidmətə. Ağır olduqda dərhal 103 xidmətindən əlaqə saxlayırlar. Ağır xəstələr mütləq hospitalizasiya olunmalıdır, stasionar müalicəyə cəlb olunmalıdırlar. Buna onda deməli biz sahə həkimi özü qərar verir ki, sahə həkimi bəli, gün ərzində 2 dəfə bütün ərazisində olan xəstələrlə əlaqə saxlayır və xəstənin belə deyək də vəziyyəti həkim tərəfindən qiymətləndirilir.
Əgər yüngül və simptomsuzdursa, Səhiyyə Nazirliyi tərəfindən verilən dərmanla müalicə olunur və müşahidə altında aparılır. Əgər Allah eləməsin, xəstənin vəziyyətində ağırlaşma varsa, bir məqamı da qeyd edim, bütün xəstələrin ev şəraitində müalicə olunması yol verilməzdir. Belə ki, bizdə risk qrupunda olan xəstələr var, şəkərli diabet xəstələri var, onkoloji xəstələr var və yaşı 65-dən yuxarı olan xəstələr var. Onlar mütləq ancaq xəstəxana şəraitində müalicəsi təşkil olunmalıdır. Nabil müəllim, çox təşəkkür edirəm. Çox ətraflı məlumat verdiniz. Nabil müəllim, bizim çox qısa bir vaxtımız var. Reklamlara ayrılacaq. Bizim yaşlı, bizim tamaşaçılar, xanım xala, bizim daimi izləyicilərimiz suallar verirlər ki, qısa olaraq deyin, onlar nə vaxt daha rahat bayra ətrafa, çölə çıxa biləcəklər, hava ala biləcəklər? Bilirsiniz, çox çətindir demək və əslində tək onlar yox, hamımız, elə mən də daxil, hamımız çox istəyirik. Biz bu haqda danışacağıq. Bəli, biz də çox istəyirik ki, rahat biz də gedək. Çünki, bilirsiniz, iş vaxtlarından kənar tibb işçiləri də, səhiyyə işçiləri də mütləq şəkildə SMS-lə icazə alıb 2 saatlıq çölə çıxır. Amma 2 yəni, saat lazımdır. Bəli, mütləq şəkildə və 2 saat hal-hazırda tam kifayət eləyir. Çünki mən də hər axşam olmasa da, amma demək olar ki, axşamlar 2 saat öz icazəmi alıb, mən də çıxıb mütləq gəzirəm, tez-tez yeriyirəm. Mütləq. Çünki mütləq idman, fiziki aktivlik vacibdir. Amma düşünürəm ki, əgər uzadılarsa sətləşdiyimiz karantin tədbirli 5 avqusta qədər, ona kimi əgər biz ciddi, heç olmasa 300-lərə bir yoluxmanın sayının azalmasına nail ola biləriksə, onda dövlət tərəfindən düşünürəm yumşaldılma planı artıq hazırlanıb hansı mərhələli şəkildə işə salına bilər. Amma o dövrə qədər həmin onların elə həyatı 65 yaşdan yuxarı olanların həyatı daha çox risk altındadır. Ona görə ehtiyatlı olmalıyıq. Çox təşəkkür edirəm. Bu haqda bir də danışacağıq ətraflı. Qısa reklam fasiləsindən sonra yenidən studiyadayıq. Bizim güclü siyasi iradəmiz var, güclü iqtisadiyyatımız var, güclü ordumuz var. Heç vaxt Azərbaycan torpağında ikinci erməni dövlətinin yaranmasına icazə verilməyəcək. Bizim ərazi bütövü bərpa edilməlidir və ediləcək və heç kim də bu haqda şübhə olmasın. Haqlı olmağımızı həm beynəlxalq arenalarda göstərmişik, həm də döyüş meydanında. Azərbaycan ordusu dövlətimizin ərazi bütövlüyünün qorunması işində əsas amildir. Biz fəxr edirik əskərlərimizlə, zabitlərimizlə. Eşq olsun Azərbaycan ordusuna, yaşasın Azərbaycan! Sizin sağlamlığınızı illər öncə düşündük. Tərkibində limon asiti və rütubət tənzimləyicisi olan Ağdağ suvağı. Budur fərqimiz. Təbii kondisioner və antibakterial mühit. Ağdağ. Hamı sağlam qalacaq. Pulsuz çatdırılma. Ulduz 3030 nömrəsindən və ya ağdağ.az saytından sifariş ver, evində al. ...2007-ci ildən fəaliyyət göstərən Brizel Göz Klinikası müasir texniki avadanlıq və cihazlarla təchiz olunub. Bugünə qədər göz xəstəliklərindən əziyyət çəkən minlərlə insanı sağlamlığına qovuşduran Brizel Göz Klinikası təcrübəli cərrah-oftalmoloq və tibbi personalı ilə sizə yüksək səviyyədə tibbi xidmət göstərir. Klinikamızda katarakta, eksimer lazer, keratokonus, çəp gözlük, blefaroplastika, diabetik retinopatiya, glaukom əməliyyatları ən son müalicə üsulları ilə icra olunur. D vitamini immunitetinizi gücləndirməyə kömək edir. D vitamini ehtiyacınız üçün hər gün Deva 3 qəbul edin. Deva 3 ilə sən də güclü yaşa.
Sios peşəkarların yarattığı rəng müdafiəsi. Sios Colorist 12 həftəyə dək rəng fiksasiyası texnologiyası ilə saçlar salondan sonra olduğu kimi. Sios. Eridordan bütün gücüylə parlayanlara. Yandırsa da günəş, qurutsa da külək, saçlarımız daim hazır. Elidor saçı B5 vitamini ilə qorumaqla yanaşı, saçın təmizliyi üçün lazım olan gigiyenanı təmin edir. Yeni Elidor güclü və parlaq seriyası. D vitamini immunitetinizi gücləndirməyə kömək edir. D vitamini ehtiyacınız üçün hər gün Deva 3 qəbul edin. Deva 3 ilə sən də güclü yaşa. Blendamet 3D White Lux. Hamımız gülməyi çox sevirik, amma sevdiyimiz bəzi şeylər dişlərimizi ləkələyir və biz gülüşümüzü gizlədirik. Blendamet 3D White Lux ilə gülüşünü geri qaytara bilərsən. Blendamet 3D White Lux sadəcə 3 gündə ləkələri 100% dək aradan qaldırır və ağız qoxusunun səbəblərini yox edir. Gülüşünü göstər, çünki sən güləndə çox gözəlsən. Hər zaman sağlam və bəyaz gülüşlər. Hər işdə peşəkar olmasaz belə, siz daim körpənizin qeydinə qalırsınız. Biz də həmçinin. Buna görə yeni Pampers Baby Dry uşaq bezlərimiz 2 qat güclü ayaq manjetləri sayəsində sızmalardan daha yaxşı müdafiə edir. Gecələri rahat yatıb, səhərləri quru və xoşbəxt ayılmaq üçün. Yeni Pampers Baby Dry. Orada sahildə 400 min əskər var, sir. Düşmən getdikcə daha da yaxınlaşır. Biz hara gedirik? Dunkerkə. Biz hamımız orada öləcəyik. Hava qüvvələri hansı cəhənnəmdə qalır? Çox davam gətirə bilməyəcək. İstəyirsən könüllü sən get. İstəmirəm. Evə qayıdacağım. Dunkirk bu akşam saat 22'də. Xəzərdə. Qarşısı alınmazlardan qalan bir cəsiz. Hamı burada. Sən ki onu öldürmüşdün. Mən belə bilirdim. Muzlu qatillərdən ibarət şəxsi ordusu var və o... İki gün vaxtım var, sonra dostlarını öldürəcəm. Onları xilas eləmək istəsən, gəl, qonağım ol. Çətin iş deyil, tez başlayıb, tez də bitirərik. Mən bir şey təklif eləyə bilərəm. Yox, yox. Sonra. 10 nəfər öldürmək yəni belə çətindir? Haradaydınız? Həkimin qəbulunda. Qarşı salınmazlar 3 bu gecə saat 12-də Xəzərdə. Uzaqdır, amma cənnətdir. Dünyanın heç bir yerində belə gözəllik yoxdur. Çətindir. Ora mütləq əziyyətdən çıxmalısan. Amma gözəldir. Necə gözəldir bura? Dadlıdır. Möhtəşəm. Amma sirlidir. Gedəndə bir 2 kilo verə bilərsiniz mənə? Hələ qay yetişmiş. Hündürdür. 1000 metrədən çox dik dağı qalxmışıq. Amma ləzzətlidir. Çünki gəzməyə vətən yaxşı. Dur, dur. Hamı getdi, sən qaldın. Dur. 19 iyul. Çəkmirsən 12. Yox, bu çəkməz. Saat 12-də Xəzərdə. Hörmətli tamaşaçılar, qısa reklam fasiləsindən sonra yenidən studiyadayıq. Söhbətimizə davam edəcəyik. İlk öncə həkim işinin sponsoru olan Deva 3 vitamini haqqında sizlərə məlumat vermək istərdim. Adətən D vitaminini günəş vitamini adlandırırlar. Çünki D vitamini günəş şüalarının təsirindən orqanizmdə yaranır. Lakin hal-hazırda koronavirus pandemiyası ilə əlaqədar gəzintiyə daha az çıxa bilən insanlarda D vitamini çatışmazlığı yarana bilər. Nəticədə sümüklər kövrəlir, immun sistemi
zəifləyir. Osteoporoz riski artır. Deva 3 qida əlavəsi bu çatışmazlıqların aradan qaldırılmasında sizə köməkçi ola bilər. Qeyd etmək istərdik ki, COVID-19 infeksiyasının profilaktikasında da D vitamininin qəbulu immun sistemini gücləndirmək məqsədilə istifadə olunur. Deva 3 qida əlavəsi D vitamininin fizioloji qatqısız təbii formasıdır. İstifadəsi rahatdır. Tövsiyə olunan dozası içlik vərəqəsində qeyd olunub. Deva 3 hər yaşın müdafiəçisi. Söhbətimizə davam edirik. Qonaqlarımı bir daha sizlərin nəzərinizə çatdırmaq istərdim, təqdim etmək istərdim. Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdiri Nabil Seyidov və Səhiyyə Nazirliyinin işçi qrupunun üzvü Nailə Daşdəmirovadır. Nabil müəllim, bax belə bir sual. Bax dünən artıq eşitdik ki, karantin artıq yenə 2 həftə uzadılır. Yəni ətrafımda da bu gün səhərdə insanlar bəzən ax niyə uzandı? Bax belə. Yəni mən istəyirəm ki, siz də bir həkim olaraq, mütəxəssis olaraq bu məqama toxunasınız ki, əgər uzadılmasa nələr baş verə bilər? Yəni insanlar səbirli olmalıdırlar bu halda. Bilirsiniz, düzdür, hələ qərar qəbul edilməyibdir, amma artıq müzakirələr gedir bir müddətdir bununla bağlı və dünən hörmətli Şahmar müəllim də öz intervyusində, müsahibəsində bu haqda qeyd elədi, lakin qərar əlbəttə ki, hələ verilməyibdir. Amma düşünürəm ki, bir mütəxəssis olaraq eyni zamanda bu işi fevral ayından müşahidə edən və deməli, iştirak edən proseslərdə bir həkim kimi uzadılması labüddür. Yəni, çox əhəmiyyətlidir. Çünki bunu tək bizim müşahidələrimiz yox. Eyni zamanda Amerikada, Almaniyada, İsveçdə, Çində aparılan təhlillər onu göstərdi ki, məhz koronavirus infeksiyasında yoluxma sayının azaldılmasına nail olmaq üçün ən azı 60 gün vaxt tələb olunur. Bəli. Yəni, 2 ay. Biz hələ ki, cəmsi 4-cü həftədir. Və 2 həftədə uzadılacaqdır və 2 həftə uzadılması bizə 6 həftə eləyir. Əlbəttə ki, o demək deyil ki, mütləq 60 gün uzadılmalıdır. Amma təhlillər onu göstərir ki, analizlər, eyni zamanda infeksiyanın yoluxma sayının simulyasiyaları Harvard Universiteti tərəfindən, Böyük Britaniya Universiteti tərəfindən ki, bu infeksiyanı tam nəzarət altına almaq üçün 60 gün karantin yetərlidir. Amma o şərtdən ki, İnsanlar mütləq şəkildə maska taxmalı və fiziki məsafəni qorumalıdır. Və vətəndaşlarımız və dinləyicilərimiz deyən ki, xatırlayır ki, məhz mart-apreldə də elə 2 aylıq karantin oldu. Yəni, aprelin, səhv etmirəmsə, 27-si yumşaldılma ilkin olaraq təxmini oldu, amma 5-i may yumşaldıldı deməli, karantin tədbirləri. 2 ay karantin oldu və baxın, həmin dövrdə biz cəmsi mayın 5-i idi səhv eləmirəmsə, 450 yoluxma sayı var idi ölkədə, cəmsi aktiv 450 nəfər. Və biz, indi mən demirəm ki, biz avqustun 5-inə mi ya 20-sinə mi 450 adam olacaqdır. Bu, yəqin ki, çox çətin olar. Hal-hazırda 8000-dən çox aktiv koronaviruslu xəstə var Azərbaycanda. Amma müəyyən dərəcədə biz nail olmalıyıq stabil azalmaya. Bu stabil azalma 5 avqusta kimi olacaq mı, yoxsa ki 20-si avqusta qədər? Zənnimcə biz hamımız bütövlükdə nə qədər əziyyət çəkiriksə, çəkmirik, fərq etməz. Hamı əziyyət çəkir. Tibb işçisi də, polis işçisi də, dövlət məmuru da, adi sıravi vətəndaş, kənd təsarifatında işləyən, biznes sahibi fərq eləməz. Hamı əziyyət çəkir. Amma bu əziyyətin arxasında birincisi, deməli, insanların sağlamlığı və həyatı durur. Bəli. Çünki həyat, əgər adam itirirsə həyatını, onda bu tez karantin açıldı, gec açıldı, yumşaldırdı. Onun heç bir əhəmiyyəti yoxdur, bu bir. İkincisi, dövlət, hökumət öz vətəndaşının arxasındadır. Yəni, bilirsiniz ki, indi həm səhv etmirəmsə, iqtisadi paket var, iqtisadi güzəşlər var, vergi güzəşləri var, tibb işçilərinə böyük dəstək var. Həm çünki tibb işçiləri ön cəbhədə olanlardır. Bizim Ermənistanla apardığımız deməli, o münaqişədə öndə o əskərlərimizdir. Burada da tibb işçilərimizdir. Məhz əskər və zabitlərimiz və orta tibb işçilərimizlə bir yerdə, tibb bacı və qardaşlarımızla bir yerdə.
Ona görə onların da dəstəyi hal-hazırda çox deməli qabarıq şəkildədir. Eyni zamanda dövlət tərəfindən səhiyyə sektoru və iqtisadi sektora sosial cəhətdən, baxın, Sosial Müdafiə Nazirliyi nə qədər işlər görür, bizim qeyri-hökumət təşkilatları, ictimai birliklər nə boyda iş görürlər, könüllər hərəkatı hal-hazırda çox geniş müsət alıbdır və insanlara yardımlar da göstərilir. Baxın, sahibkarlarımız nə qədər könüllü olaraq nə qədər xeyriyyəçilik işləri ilə məşğuldur. Yəni bu millətin, bütün qurumların, bütün insanlarımızın vəhdətidir və yalnız bu cür qalib gələ bilərik. Çünki başqa cür qeyri-mümkündür. Ona görə mən açığı tövsiyə edərdim ki, karantinin nə zaman açılıb açılmayacağını yox, biz bunu müzakirə etməməliyik və vətəndaşlarımızla bəli bu söhbət eləməliyik ki, açılacaq, əlbəttə ki, açılacaqdır. Amma bu doğru vaxt açılmalıdır ki, biz əgər yenidən açıb və üçüncü dalğaya geçsək, onda əlbəttə ki, ondan geri dönüş daha ağır olacaq. Çünki yadınızdadsa 456 xəstədən 8500 xəstəyə gəlmişik. Və əgər biz vaxtından əvvəl karantini yumşaltsaq və yaxud karantin yumşaltsaq hansısa bir vaxtda insanlar yenə maska taxmasa, insanlar yenə fiziki məsafə gözləməsə, üstəgəl biznes sahibləri, supermarketlər, mollar, çimərliklər, ictimai iaşə, kafe və restoranlar, fərq etməz, mağazalarımız, onların sahibləri, onların əməkdaşları fiziki məsafənin təmin olunmasına riayət etməsələr, gələn adamların deməli, maska taxmalarını tələb etməsələr, yəni biri var, vətəndaş bunu etməlidir 100%, amma vətəndaş unuda bilər, yadından çıxa bilər, məsuliyyətsiz ola bilər, amma tələb etməlidir. Mütləq biznes sahibi tələb etməlidir. Əgər kafe və restoranlarımız müasir dövrün, pandemiya dövrünün tələblərinə uyğun öz işlərini təşkil etməsələr, yəni onlayn satışlara, onlayn fəaliyyətə üstünlük əlbəttə ki, amma yumşaldılandan sonra orada insanların toplaşması üçün, yəni kafe və restoranlarda sayı azaldılmalıdır. 50%-dən çox olmamalıdır. Fiziki məsafə qorunmalıdır masalar arxasında. 5 nəfərdən çox insan orada olmamalıdır bir masa arxasında. Ad günlər və s. restoran, kafelərdə keçirilməməlidir. Çünki bu yoluxma hallarının sayının artmasına gətirib çıxaracaq. Çimərliklərdə əgər biz çimərlikləri, əgər dövlət olaraq icazə verilsə ki, çimərliklər açılsın yumşaldılmanın hansısa bir mərhələsində, amma orada da məsafə qorunmasa, insanların çox sıxlaşmasının qarşısı alınmasa, üstəgəl nəqliyyat, metro və yerüstü nəqliyyat, ictimai nəqliyyatda, avtobuslarda sıxlığı biz aradan qaldırmasaq, avtobuslarda 50%-dən çox olmamaq şərti ilə fəaliyyətlərini təşkil edə bilməsək, metroların qabağında səhərlər girişində yadınızdadırsa, mayın ortalarında, sonlarında, bax, o cür sıxlaşmanın qarşısını indidən biz o təşkilatı işləri görməliyik ki, o cür sıxlaşma əmələ gəlməsin. Aeroportda kimi növbələşmə sistemi təmin olunmalıdır. Ziqzaqlar vasitəsilə, xüsusi deməli, ötürücü yollar vasitəsilə, zolaqlar vasitəsilə, metro vaqonlarında yalnız oturacaqda adamların oturması ilə vaqonların hərəkətini təmin etməsək, biz üçüncü, dördüncü, beşinci dalğalar görəcəyik və o zaman artıq 400 yox və indiki 8000 yox, daha çox olacaqdır. Və oradan geri dönmək həmişə daha uzun vaxt tələb edəcək və daha ağırlı olacaqdır həm səhiyyə sisteminə, həm sosiala, həm iqtisadiyyat sahəsinə. Siz təsəvvür edin, o vaxtda bizim həkimlərimiz nə qədər artıq onlarda güc-qüvvət qalmayacaq. Mən bu evdə müalicə ilə istəyirəm sizdən də başlayaq, sonra Nailə xanımdan davam edərik. Bax, bu haqda çoxlu zənglər gəlir bizə ki, bəzə bax, bilmirdilər, indi də eşidiblər, bəlkə simptomlarını bilmək istəyirlər ki, bir tamaşaçımız var, deyir, atam xəstədir, amma simptomların bir dəqiq deyək, müraciət edək. Ümumiyyətlə, simptomlar nə olur, evdə kimlər müalicə oluna bilər və hara zəng eləsinlər? İlk növbədə onu qeyd edim ki, burada bir neçə vacib məqam var. Birincisi, yalnız simptomları olan vətəndaş yox. İstənilən bir adam əgər şübhəsi varsa, ki koronavirusa yoluxa bilib və yaxud yoluxub və yaxud qonşusunda, digər ailə üzvündə koronavirus təsdiq olunub, o da narahatdır ki, birdən mənə də keçmiş olar. Bu zamanda poliklinikaya müraciət eləməlidir öz həkiminə, sahə həkiminə, sahə terapevtinə. Əgər pediatr uşaqdırsa, sahə pediatrına, pediatrik poliklinikaya məsləhət alsın ilk növbədə.
qorxur, narahatdır, normaldır. Və artıq ondan nəinki klinik simptomların olub-olması epidemioloji anamnez toplanılır. Yəni, tibb işçisi çalışır bilsin ki, bu vətəndaşda yoluxma riski nə qədərdir? Eyni zamanda onun yaşı nə qədərdir? Eyni zamanda yanaşı xəstəlikləri varmı? Hətta epidemioloji baxımdan onun qonşusu 6-cı blokda yaşayır, bu 1-ci blokdadır. Həyətdə də son 14 gündə heç bir yan təmasda olmayıblar. Yəni bu əlbəttə ki, onun yoluxma ehtimalı sıfırdır. Amma bir blokda yaşayırlarsa, bir liftdən istifadə edirlərsə, hətta dünən bir yerdə deməli gəziblərsə, maskalı və yaxud maskasız, misal üçün deyirəm də, yəni o zaman əlbəttə ki, tibb işçisi yoluxma riskinin yüksək olduğunu nəzərə alır, mütləq şəkildə həmin adamın evinə briqada göndərilir ki, test götürülsün. Amma heç bir simptomu yoxdur. İkinci bir məqam vətəndaşdır. Gedib test eləyib özü istədiyi bir yerdə, laboratoriyada müsbət çıxıbdır. Amma heç bir simptomu yoxdur. Heç nə burun axması var, nə temperaturu var. Özünü çox normal hiss eləyir. Bu zamanda poliklinika zəng eləyib birinci qeydiyyata düşməlidir. Çünki xəstəliyin çox aldadıcı gedişatı var. 4 gün, 5 gün yalnız temperatur olur ya olmur. Qəflətən temperatur qalxa bilir, qəflətən ağciyəri zədələyə bilir, qəflətən öskürək və s. başlayır. Ona görə xüsusilə də bu 5-ci, 8-ci və 12-ci günlərdə olur infeksiyaya yoluxmadan sonra. Ona görə poliklinikanın nəzarətində olmaq çox vacibdir ki, tibb işçisi bu dəyişiklikləri vaxtında duyub, ya da ki, ya müalicəsini genişləndirsin, ya da ki, 103 vasitəsilə onun qospitalizasiyasının, xəstəxanaya göndərilməsini təmin etsin, qabaqlayıcı tədbir kimi. Və nəhayət, üçüncü qrup var ki, simptomludur. Yəni, xəstənin burnu axır, öskürəyi var bir balaca və yaxud temperaturu var, boğazı ağrıyır, əzəl ağrıları var, baş ağrısı birdən 37-8 temperaturla baş ağrıları var, özünü çox halsız və əzgin hiss edir, əzəl ağrıları başlayıbdır. Bəzi nadir hallarda olur, əlbəttə ki, qarın getməsi də olur, deməli, mədə bağırsaq pozuntusu olur, ürək bulanma, ishal ola bilər, bir çox adamlarda dad bilmənin itməsi və qoxu bilmənin itməsi olur. Bunlar hamısı simptomlardır, amma bunlar xəstəliyin ağırlığından xəbər vermir. Sadəcə olaraq simptomlardır. Başlanğıcda belə olub 2 gün, 3 gün, 4 gün tam yox ola bilər. Düzdür, dad bilmə, qoxu bilmənin itməsi uzun müddət bərpa olunur və yaxud bəzi hallarda heç bərpa olunmur, təəssüf ki, bunu da qeyd etmək lazımdır. Nadir hallarda ümumiyyətlə bərpa olunmur və yaxud 6 ay, 1 il çəkə bilir. Yəni, onu da bilsin bizim vətəndaşlarımız, pasientlərimiz. Yəni, bu zaman mütləq poliklinikaya müraciət etmək və poliklinika tərəfindən xəstə anamnez toplanılır, epidemioloji anamnez əldə olunur, briqada tərəfindən evində test aparılır və testin nəticəsi müsbət çıxana qədər bütün təlimatlar verilir həmin vətəndaşa ki, özünü evdə sosial təcrid etməlidir, maska taxmalıdır, digər ailə üzvləri ilə təmas maksimal dərəcədə kəsilməlidir, fərqli qabqacaqdan istifadə eləməlidir, mümkündürsə fərqli vanna otaqlarından istifadə eləməlidir, əgər mümkün deyilsə mütləq dezinfeksiya tez-tez onun olduğu otaqda aparılmalıdır. Olduğu otağın havası gündə 5, 6, 7 dəfə dəyişdirilməlidir. Kondisioner işlədi, işləmədi fərq eləməz və xüsusilə kondisioner işləyirsə otağın havası dəyişilməlidir tez-tez. Onun otağının qapısı mümkün qədər bağlı olmalıdır və s. Və əlbəttə ki, bunun nəticəsi olaraq nəticə müsbət çıxarsa onun müalicəsi başlanılır. Və yenə deyirəm, yüngül simptomlu və simptomatik olmayan pasientlərin deməli, müalicəsi, müşahidəsi poliklinika tərəfindən aparılır ki, 103 xidməti yüklənməsin, xəstəxanalarımızın çarpayı lazımsız yerə tutulmasın. Çünki o xəstələrin çarpayı tutması xəstəxanada ehtiyac duyulmur artıq. Və digər tərəfdən simptomsuz pasientlərin dərmanlara ehtiyacı yoxdur. Yəni, bu adamın simptomu yoxdur. Yalnız testi müsbət çıxıb. Biz testi yox, rentgen görüntünü yox, analizdəki hemoqlobinin səviyyəsini yox, xəstəni müalicə edirik. Rəqəmləri və yaxud görüntünü yox. O baxımdan simptom yoxdursa, müalicə tələb olunmur. Yüngül simptomları varsa, müalicə məqsədə uyğundur. O da ki, ilk növbədə immuniteti dəstəkləyən, immuniteti qüvvətləndirən
derman preparatları istifadə olunur ve həkimin müayenesi ve müşahidesi tələb olunur. Çok teşekkür ederim. Həddindən artıq zənglərimiz çoxdur bu barədə, ama bizim mütəxəssislər özleri ətraflı məlumat verirlər, çünkü biz çatdırmırıq. Nalihan, evde olan müalicə haqqında Nabil müəllim danışdı. Siz de buna əlavələrinizi edib ve monitoring aparırsınız. Ümumiyyətlə, xəstəliyin dinamikası necə gedir? Bu haqda danışardınız. Nəzərə alsaq ki, bizim işçi qrup hələ çox qısa bir müddətdir yaranıb. Bəli. Yenə deyirəm, 29 iyundan bəlkə də bir 2 həftədən biraz artıq vaxt keçib. Amma buna baxmayaraq onu deyə bilərəm ki, ağır xəstələrin sayında nisbətən azalma qeyd olunub. Başqa hələ elə bir rəqəmləri... Ümumiyyətlə, bu xəstəliyin evdə müalicəsinə, belə deyək də, təkan, zərurət nədən yarandı? Ki, bax, sizin de işçi qrupunu araşdırın. Mən bayaq qeyd etdim, yenə deyirəm ki, bu zərurət ondan yarandı ki, Nabil müəllim də qeyd etdi. Bizim xəstəxanalarda çarpayı sayının, xəstələnənlərin sayını, xəstələrin sayının çarpayı sayından daha artıq olmasına. Artıq olmasına görə. Bəlkə özünüz də şahid oldunuz ki, bir ara bir neçə gün oldu ki, təcili yardım növbəli sistemlə xəstələri xəstəxanaya çatdırdı. Yəni, o qədər həddindən artıq çox yüklənmişdi. Bu, dərmanların verməsi barəsində bir də onu da deyərdiniz. Yəni orada necə baş verir hər bir şey? Dərman... Tamaşaçılar da bilsinlər. Demək, dərmanlar bütün xəstələr üçün nəzərdə tutulmayıb. Mən bayaq qeyd etdim. Dərmanlar yalnız ilkin dövrdə, ilk xəstəliyin başlandığı vaxtda və yüngül simptomlu evdə müalicə üçün xəstələr üçün nəzərdə tutulub. Yəni bütün xəstələrə. Və dərmanları necə alır xəstələr? Dərmanları tibb işçisi tərəfindən evlərə çatdırılır. Dərmanlar müalicə məqsədinlə verilmir. Yəni müalicəvi dərmanlar deyil. Bu dərmanlar ancaq immuniteti artırmaq üçündür. Orqanizmin immun sistemini möhkəmləndirmək üçündür ki, orqanizm özü o xəstəliyinə mübarizə apara bilsin. Yüngül simptomdursa, orqanizmi biraz da möhkəmləndirək ki, xəstəlik özü, orqanizm özü o xəstəliyinə mübarizə apara bilsin. Bu dərmanların tərkibində vitaminlər var, sink var, selen var, magneziyum var. Yəni sırf müalicəvi dərmanlar deyil. Aydındır. Və belə bir, yenə dediyim kimi, biz pandemiya ilə ilk dəfədir ki, rastlaşmışıq. Yəni bu sistemdə bir balaca çatışmamazlıqlar olar və bu normaldır. Əgər dərman vaxtında çatmırsa, gecikmələr olursa, bax onda yenə də bir deyərdiniz, hər hansı bir əlaqə nömrəsi var ki, bəli, insanlar əlaqə saxlasınlar. Bəli, qeyd edim ki, bizim Səhiyyə Nazirliyinin saytında bütün 39 məntəqənin hamısının əlaqə nömrəsi qeyd olunub. Vətəndaşlar zəng vurub məntəqənin əlaqə saxlaya bilərlər. Amma dərmanların çatdırılmasında heç bir gecikmə ola bilməz. Çünki hər məntəqədə 2, maksimum 3 demək təhkim olunmuş poliklinika ərazi var. Yəni gündəlik olaraq bu pozitiv çıxıbsa və buna ehtiyac duyursa, yenə deyirəm, bunun hamısını sahə həkimləri nəzarət aparır, müşahidə aparır. Yəni bütün xəstələri biz dərmanla təmin eləmirik. Orada birinci vacib şərt xəstəliyin ilk dövrdə olmasıdır. Digər şərtləri də sahə həkimi özü baxıb qiymətləndirir. Əgər ona həqiqətən də bu dərman preparatları təyin olunursa, elə həmin günü həmin dərmanlar çatdırılır evlərə. Simptomlu xəstələr üçün və bütün dərman paketləri hamısı ödənişsizdir, pulsuzdur. Yəni bunu qəti bir daha buradan qeyd etmək istəyirəm. Və əgər bir narahatçılıq varsa, mütləq öz yaşadığı ərazi üzrə poliklinika ilə deməli həmin vətəndaşlar əlaqə saxlasınlar. Yenə deyirəm, söhbət testi nəticəsi müsbət çıxanlardan gedir. Yəni əgər testin nəticəsi mənfidirsə, o COVID xəstəsi deyil. Yəni o baxımdan və yaxud əgər ağır xəstədirsə, orta ağır və ağırdırsa, o evdə müalicə ala bilməz, o mütləq xəstəxanada olmalıdır. Yəni həkim nəzarəti altında. Yəni bu mənada poliklinika o cür xəstələrə heç cür nəzarət edə bilməz. Çünki onlar daha təkmil tibbi yardım tələb edən insanlardır. Mən o test negativ çıxmaq məsələsi var. Amma olur bəzi hallarda ki, artıq aşağı tənəffüs yollarına sirayət etdikdə, yəni bu hallarda ümumiyyətlə nəyə diqqət eləsinlər? Ola bilər ki, gizlədiblər, soyuq dəymə kimi qələmə veriblər, sonra test verilir, negativdir, amma pasiyent özünü narahat hiss edir. Bəli, bu çox mühüm bir məsələdir. Birincisi, onu vurgulayım ki, söhbət yenə deyirəm, orta ağır və ağır xəstələrdən gedir. Çünki yüngül simptomlu və simptomsuzlarda biz tənəffüs darlığından, tənəffüsün təngənəfəslikdən, tənəffüsün çətinləşməsindən danışmırıq.
O olmamalıdır. O olmamalı. Eğer varsa demeli orta ağırdır veya ağırdır. Bu pasiyentlerde kompüter tomografiyası birinci rentgen aparılır. Sonra kompüter tomografiyası. Yani hiç de hamı kompüter tomografiyasına kaçmasın. Kaçmasın. Bu səhvdir. Neye göre səhvdir? Xüsusilə söhbət evde olanlardan gelir. Çünkü bütün tibb müəssisələrində kompüter tomografiyasına yalnız həmin adamlar yox, çox adam gelir gəlir. Ve eğer bu adamda doğrudan da koronaviruslusa ve test vermiyor, belə dərhal kompüter tomografiyasına gelip ağciyərləri yoxlamaq istəyir. Halbuki dünən bu adam veyahut telefonla danışa-danışa kompüter tomografiyasına gitmek istəyə-istəyə artık 1 kilometr yeriş yeriyibdir evin içinde. Ama gelip kompüter tomografiyası eləmək istəyir. Hiçbir simptomları yoktur. Tənge nəfəsliyi yoktur, öskürək yok, bir şey yok. Qorxusundan, narahatçılığından. Bu özünü əslində və digər insanları risk altına koyur. Birincisi, o gedəcək maşınla mı, ictimai nəqliyyatla mı gedib digərlərini yoluxduracaq görürsün. Risk var. İkincisi, gedib tibb müəssisəsində orada kompüter keçəndə kompüter tomografiyasında işləyən tibb işçilərini yoluxdura bilir. Ondan sonra həmin kompüter tomografiyasında digər adamlar gələcək. Havada müəyyən müddət və yaxud sətlərdə qalır. Onları yoluxdura biləcəkdir. Yəni ondan sonra gələn pasiyentlər. Yəni tibb müəssisəsinin özünə getmək riskdir. Ona görə də poliklinikalar mütləq şəkildə insanların evinə gedir. Test götürmək üçün də, dərman çatdırmaq üçün də ki, bəli, risk altında olan, testinin nəticəsini gözləyən insanlar, testi müsbət çıxanlar evdən çölə çıxmamalıdırlar. İcazə də onun üçün portaldan ala bilməzlər. Ona görə də onlar evdə olmalıdır ki, digərlərini qorusunlar yoluxmadan. Amma əgər hansısa bir səbəbdən orta ağır ağır pasiyentdirsə, 103 onları evdən artıq xəstəxanaya aparıbsa, orada kompüter tomografiyası edilibsə, kompüter tomografiyasında iki tərəfli pneumoniya varsa, diffuz pneumoniya iki tərəfli, amma testin nəticəsi mənfidirsə, simptomlar, hərarət vs. varsa, o koronavirus xəstəsi kimi müalicəyə başlanılır. Həkim əgər məsləhət bilsə stasionarda, yəni xəstəxanada, ondan aşağı tənəffüs yollarından nümunə götürə bilər. Çünki o zaman deməli, nümunənin belə deyək də, dürüstlüyü daha çoxdur. Nəinki yuxarı tənəffüs, yəni burun udlaqdan və ağız udlaqdan. Amma o da nadir hallarda götürülür, əgər ehtiyac varsa. Ehtiyac yoxdursa, koronavirus mənfidirsə, amma iki tərəfli pneumoniya varsa, katıdə o COVID-19 kimi müalicə olunur və COVID-19 klinikasında yatızdırılır və müalicəsi orada aparılır və müşahidəsi də orada edilir. Yəni, pneumoniyası olan pasiyentlər evdə müalicə, müayinə oluna bilməz. Amma mən xahiş edirəm bütün pasiyent, bütün vətəndaşlarımızdan ki, mən narahatam, gedim bir KT eləyim, bu yol verilməzdir. Yol verilməz. Birincisi, yenə deyirəm, biz KT-nin görüntüsünü yox, xəstəni müalicə edirik. Hətta bir şey də deyim, orta ağır hesab edirik ki, pneumoniyadır KT-də. Nəticə mənfidir, simptomları yoxdur. O sadəcə o çarpayda yatacaq, həkimin müşahidəsi altında. Ona heç bir əlavə dərmanlar və s. xəstəxanada verilmir əsasən. Çünki bunun simptomları yoxdur. Yalnız KT-də görüntü var. Yenə yani də müalicə olunmuyor. Bəli, biz görüntü müalicə eləmirik, xəstəni müalicə edirik. Söhbət burada onun oksigeninin çatışmasından gedir. Saturasiyası, amma saturasiya da rəqəmdir. Tənge nəfəsliyi olmalıdır, tənəffüs tezliyi olmalıdır. Və ona görə poliklinika nəzarəti altında olan pasiyentlərimizə biz tövsiyə edirik ki, poliklinika nəzarətli olsun ki, həkim əgər bu tənəffüs tezliyinin tezləşməsini görsə, tənge nəfəslik telefonda müşahidə etsə, və yaxud vətəndaş özü evdədir, həkimlə səhər danışıbdır, həkim ikinci dəfə axşam 5-də zəng eləyəcək misal üçün ona, və yaxud 5-də danışıb axşam ikinci dəfə, bir də həkim səhər zəng eləyəcək. Amma axşam 9-da təngə nəfəsdə yaranıbsa, nəsə buradan, bu otaqdan mətbəxə keçib qayıtdıqda təngə nəfəsdə yaranıbsa, və yaxud yeni öskürə yanıbsa, durmadan zəng eləsin öz tibb işçisinə və yaxud 103-ə axşamdırsa, çünki axşam poliklinika işləmir. Yəni vətəndaşlarımız özləri də öz sağlamlığına nəzarət eləməlidir. Temperaturunu ölçməlidir öz evdə. Çünki evdə özüdür, həkim poliklinikada. Və yaxud əgər kimin imkanı varsa, yəni əlbəttə ki, poliklinikada var pulsoksimetr və həkim gələndə mütləq pulsoksimetrdən ölçür saturasiyasını, amma həkim hər gün onun evinə gəlib getməyəcək. Çünki yüzlərlə xəstə var bəli, onun ərazisində. Amma özündə pulsoksimetr evdə varsa və yaxud alıbsa o pulsoksimetri kimdənsə qonşudan və yaxud aptekdən fərq eləməz,
O hətta puls aksimetrdən evdə özü istifadə edib, öz saturasiyasına nəzarət edə bilər və bu da eyni zamanda rahatlıq yarada bilir adamdakı. Saturasiyam yaxşıdır, oksigenim yaxşıdır, tənəffüsüm normaldır, qorxuya bir səbəb yoxdur. Bu da tövsiyə olunur. Necə ki, biz tövsiyə edirik ki, hipertoniyası olan, təzyiq olan adamlar mütləq evində, bu məcburidir, belə demək olarsa, hər bir həkim öz xəstəsindən tələb eləməlidir ki, evində mütləq tonometr olsun. Ki, təzyiqini evdə adam ölçməlidir. Təzyiq olan adamlar və təzyiqə görə dərman edən adamlar mütləq tonometr evdə olmalıdır. Nabiməm, çox təşəkkür edirəm. Həqiqətən suallarımız yenə də qaldı, amma çox lazımlı məlumatlar verdi. Çox təşəkkür edirəm studiyamıza gəldiyiniz üçün. Hürmət tamaşaçılar, qonaqlarımız Səhiyyə Nazirliyinin İctimai Səhiyyə və İslahatlar Mərkəzinin şöbə müdürü Nabil Seyidov və Səhiyyə Nazirliyinin işçi qrupunun üzvü Nailə Daşdəmirova idi. Mən sizlərə bizim sponsorumuzdan olan DV3 vitaminlərini də təqdim edirəm. Çox təşəkkür edirəm. Geyinmə görə Mango Mağazalar şəbəkəsinə təşəkkür edirəm. Onlayn olaraq siz də alış-verişlərinizi davam etdirə bilərsiniz. Sağ olun, təşəkkür edirəm. Özünüzü və yaxınlarınızı qoruyun. Sağ olun.